Marneoli Demokrat Qadınlar İttifaqı və Gənclər Mərkəzinin birgə əməkdaşlığı nəticəsində Marneoli'də məktəbə qədər hazırlıq mərkəzi açıldı. Proqram çərçivəsində qeyri-gürcü dilli körpələr məktəbə qədər hazırlıq kursunu keçəcəklər. Hazırlıq mərkəzi Marneoli'nin Gənclər Mərkəzinin binasında fəaliyyət göstərir. Kursların müddəti isə 6-7 aydır. Marneoli Gənclər Mərkəzinin bazasında Demokrat Qadınlar İttifaqının təşəbbüsü ilə məktəbə qədər hazırlıq kursu açdıq. Mərkəz yay fəslində fəaliyyət göstərəcək. İlk növbədə bu mərkəz qeyri-gürcü dilli körpələr üçün nəzərə alınıb. Onlar bu kursu keçəndə məktəbdə gürcü dili üzrə çətinlik çəkməyəcəklər. Proqramımıza fiziki məhdudiyyətli körpələri də qəbul edəcəyik. Mərkəzimizdə 20 nəfərdən ibarət 2 qrup olacaq. Bugün Qızıl Hacılının bir saylı məktəb məzunlarına son zəng çalındı. Gənclər məktəb həyatının son gününü bayram etdilər. Məktəbin 9 və 12-ci sinif şagirdləri məktəbə əlvidə deyərək bir-birlərini son zəng münasibəti ilə təbrik etdilər. Bugün bizim son günümüzdür və biz çox sevinirik ki, məktəbi bitiririk, həyata atılırıq. Bugün bizim son zəngimizdir, çox sevinçliyik, çox gözəl bir gündür. Həm də çox kədərliyik. Bugün Marneoli'nin mədəniyyət mərkəzində istedadlı gənc rəssam Günel Zeynalovanın ilk sərgisi təşkil olundu. Sərgiyə gələn vətəndaşlar müxtəlif qrafik və rəngarəng əl işlərinə göz gəzdirə bilirdilər. Günel ilk sərgisi üçün 5 il hazırlaşıb. Marneoli'nin mədəniyyət mərkəzində rəssamın əl işlərinin sərgisi və satışı bir neçə gün davam edəcək. Bu şəhət 5 ildir rəssimlə məşğul oluram. Bu mənim birinci sərgimdir və çox xoşbəxtəm. İlk sərgimə görə çox yaxşı alındı hər şey. İnanıram ki, gələcəkdə daha da böyük nailiyyətlərim olacaq. Ən çox portretlər çəkirəm. Sürreal rəsimlərim var. Bugün Mədəniyyət Mərkəzində gənc rəssamın sərgisidir. Günel rayonumuzun sakinidir, istedadlı rəssamdır. Mən istərdim ki, Marneoli'nin hər bir gənci sərgiyə mütləq gələ. Məktəb müdiriyyətlərinə müraciət edirəm ki, şagirdləri dəvət edib rayonumuzun sakini, istedadlı gəncin əl işlərini göstərələr. Bu cür istedadlı rəssamlar mütləq tanınmalıdırlar. Bugün mərkəzimizdə çox gözəl sərgi təşkil olunub. Öyrəndim ki, müəllifin cəmi 18 yaşı var. Bu yaşda belə keyfiyyətli rəsimlər yaratmaq möcüzədir. Ona uğurlar arzulayıram. İnanıram ki, gələcəkdə daha da ciddi sərgiləri olacaq.